Xəbər buraxılışımız davam edir. Rusiya Qızıl Xaç Cəmiyyətinin Qarabağ erməniləri üçün göndərdiyi ərzaq dolu yük avtomobilinin Xankəndiyə keçidi hələ də gecikir. Artıq ikinci gündür ki, ərzaq dolu yük avtomobili Bərdə şəhərində gözləyir. Daha ətraflı məlumatı əməkdaşımız Rəşad Rəşidov çatdıracaq. Hər vaxtınız xeyir, Rəşad. Buyurun, eşidirik sizi. Axşamınız xeyirli olsun Güneş, sizi və tamaşaçılarımızı İctimai Televiziyanın canlı efiri vasitəsilə Bərdədən salamlayıram. Xatırladım ki, məhz Rusiya Qırmızı Xaç Cəmiyyətinin göndərdiyi humanitar yük avtomobili artıq sizin də qeyd etdiyiniz kimi üçüncü gündür ki, məhz Bərdə şəhərində gözləyir. Halbuki içərisində ərzaq və qeyri-ərzaq məhsullarının olduğu yük avtomobili sentyabrın 10-unda Bərdə Ağdam Xankəndi avtomobil yolundan keçməklə məhz Qarabağda yaşayan ermənilərə çatdırılmalı idi. Amma təəssüflər olsun ki, məhz Xankəndinin girişində separatçılar tərəfindən yolun bloklanması və bağlanması səbəbindən həmçinin Beynəlxalq Qızıl Xaç Komitəsi tərəfindən keçidə şərait yaradılmaması üzündən hələ də yük avtomobili məhz Bərdə şəhərində gözləməkdədir. İTV Xəbər komandası olaraq gün boyu ərazidə çəkilişlərimizi davam etdiririk. Hər hansısa bir yenilik olduqda İctimai Televiziyanın canlı efiri vasitəsilə sizə və sizin və tamaşaçılarımızın diqqətinizə çatdıracaq. Bizdən bu qədər, söz sizdə. Təşəkkür edirəm Rəşad, ətraflı məlumat üçün.